Reall ictimai münasibətlərin virtual inikası. Sosial şəbəkələr. Bu çox şaxəli və çox funksiyalı platformada baş verən hadisələr güclü effekti ilə real ictimai münasibətlərin keyfiyyətini təyin və təmin edir. Buna görə hər bir cəmiyyətdə ictimai münasibətlərin formalaşdığı məkanlarda hüquqi tənzimlənməyə ehtiyac var. Çünki sosial şəbəkələr böyük informasiya və fikir mübadiləsi ünvanı olmaqla yanaşı, ritorik, aqressiv, anarxist hərəkətlər üzərində formalaşan mənfi tendensiyalar yaradan platformadır. Bütün bunlar isə hüququn virtual məkana tətbiqinin vacibliyi faktorunu ortaya qoyur. Son zamanlar ölkədə sosial şəbəkələrin trendinə düşən təhdid və nifrət epidemiyasına, milli mənəvi dəyərləri deqradasiyaya uğrayan mövzulara diqqət yetirsək, Azərbaycan hüquq mühafizə orqanlarının bu istiqamətdə atdığı addımlar müsbət aldı. Ölkənin hüquq mühafizə orqanları sosial şəbəkələrdə təhdidlə mübarizənin yeni mərhələsinə start verib. Bu günə qədərki xəbərdarlıqların yerinə ciddi və sərt addımlar tutub. Bu günlərdə baş verən bir hadisə ilə əlaqədar cəmiyyətdə qütbləşmə yaradacaq kin və nifrət meyllərini təqlid edəcək, təlqin edəcək bir sosial şəbəkə iştirakçısı ilə bağlı tədbirlərin görülməsi, onun sonra da məhz həmin segment vasitəsilə cəmiyyətdən üzə düşməsi, mən düşünürəm ki, yeni bir tendensiyanın başlanğıcını qoyur və hüququn sosial şəbəkələrdə tənzimlənməsindən bağlı atılan addımlardan biri kimi qiymətləndirilməlidir. Bu çox vacibdir. Ona görə də mən düşünürəm ki, bu sahədə qanunların qəbul edilməsi də vacibdir. Bununla da hüquq mühafizə orqanları sosial şəbəkələr üzərindən cəmiyyətə mənfi puluslar, dağıdıcı fikirlər, müxtəlif zərərli çıxışlar ötürən şəxslərə qarşı cəza metodu tətbiq edir. Nəticədə həmin adamlar öz fikirlərinin doğru olmadığını və səhvə yol verdiklərini yenidən sosial şəbəkələr üzərindən cəmiyyətə bildirmiş olur. Bu isə qanun çərçivəsində müsbət tendensiyaya doğru atılan sərt addım və çəkindirici amillərin yalnız cəza ilə deyil, həmçinin tərbiyə tədbirləri ilə də həyata keçirilməsinin mümkün olduğunun göstəricisidir. Buna görə də Azərbaycan hüquq mühafizə sisteminin sosial şəbəkələrdə də tətbiqi ilə bağlı heç bir problem olmamalıdır. Çünki beynəlxalq təcrübə Kibert cinayətkarlığına qarşı mübarizə metod və üsulları var. Amma burada yanaşma müxtəlifdir, çünki bu istiqamətdə beynəlxalq təcrübə də kifayət qədər məhduddur və azdır. Ona görə də bəzi ölkələr sadəcə bir qanunu qəbul edirlər. Real ictimai münasibətləri tənzimləyən hüquq sisteminin sosial şəbəkələrdə tətbiqi. Məsələn, tətbiq, Almaniya belə bir qanun qəbul edibdi ki, federal qanunlar sosial şəbəkələrdə də real ictimai münasibətlərdə olduğu kimi tətbiq edilə bilər və bununla da Almaniya polisi və digər qurumları hüququn tətbiqinə bağı virtual məkanda çox real adlar ata bilirlər. Əslində bu sadə məsələ deyil, çünki virtual şəbəkələrdə inzibati ərazi bölgüsü və rəsmi qeydiyyat yoxdur. Bu səbəbdən hər bir fərdin davranışlarına real ictimai münasibətlərdəki kimi diqqət yetirmək, hüquqi qərarlar vermək imkanları olmur. Məs buna görə də Azərbaycan hüquq mühafizə orqanlarının qarşısında mühüm vəzifələr durur. Əvvəla bu orqanlar sosial şəbəkələrdə öz kabinetlərini yaratmalıdır. Bunun üçün istər kibercinayətliyə qarşı, istərsə də sosial şəbəkələrdə baş verən hüquq pozuntularına qarşı ciddi kadr hazırlığına və peşəkar kadrların bu müstəvidə addımlar atmasına ehtiyac var. Hər halda daha effektiv müdaxilə üçün hüquq mühafizə orqanları ilə yanaşı digər əlaqədar qurumlar da həmin prosesdə fəal iştirak etməlidir. Belə olarsa virtual azadlıq içərisində həm hüquq olar, həm də anarxiya baş verməz. Məs buna görə də Azərbaycanda internet resursları, o cümlədən sosial şəbəkələri, bloqerlərin fəaliyyətini tənzimləyən qanun layihəsinin hazırlanmasına ehtiyac var.